Diqqət. İndicə aldığımız məlumata görə Dövlət Sərhəd Xidmətində Qubadlıda Maxe 3 zabiti qətlə yetirib. Bəli, Maxe də Azərbaycanlıdır, zabitlərimiz də Azərbaycanlıdır. Bu hansı incidentdə baş verib, hələ ki deyə bilmərik. Dövlət Sərhəd Xidməti məlumat yayıb ki, həmən Maxeni axtarırlar. Xahiş edirəm, bu videonu bəyənin və paylaşın. Paylaşın ki, İnsanlar xəbər tutsun və xahiş edirəm ki, başqa heç bir təxribatı informasiya yaymayın. Maxe Azərbaycanlıdır, rəhmətə gedən də 3 zabit də deməli, Azərbaycanlıdır. Onlardan biri baş leytinantdır, ikisi isə kiçik qızırdı. Məlumat belə gəldi, belə də çatdırdım. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.